Salam. Mən doktor Mahir Yusufov, Uniklinikanın həkim nevropatoloquyam. Bu gün sizinlə orta yaş qadınların, özəlliklə ev xanımlarının daha çox gördüyümüz karpal tunel sindromu haqqında danışmaq istəyirəm. Karpal tunel sindromu nədir? Ələ gələn sinirin bilək düzeyində sıxışmasından qaynaqlanır və bu daha çox gecələri xəstələri rahatsız edər. Gecə ərzində hətta 3 dəfə, 4 dəfə əldə uyuşma, biləkdə ağrı şikayəti ilə oyanır xəstələr. Əl sallama hərəkəti ilə xəstənin şikayətləri qismən rahatlayır. Bizim üçün nə açıdan bu önəmlidir, bu xəstəlik? Vaxtında diaqnozu qoyulub, müalicəsi başlanmazsa irəliləyən mərhələlərdə əl əzəllərinin atrofiyasına səbəb olur və geri dönüşümsüz və əl gücsüzlüyünə səbəb olur. Diaqnozunu nə ilə qoyulub? EEG deyilən sinir incələmə testi ilə xəstəliyin diaqnozunu qoyub və gərəkirsə dərman müalicəsi, gərəkirsə fizioterapiya, çox ağır, orta və ağır mərhələlərdə əməliyyatla bu sinirin sıxışmasının çözümlənməsi gərəkir. Əl barmaqlarında, özəlliklə ilk 3 barmaq və 4-cü barmağın yarısında uyuşma, qarışqa gəzintisi hissi, ağrı, ağır xəstələr bəzən hamamdan çıxdıqdan sonra saçlarını toplamaqda zorlanırlar. Bazardan gələndə əllərində bazar torbalarını daşımaqda zorlanırlar. Yəni bunlar hamısı karpal tunel sindromunun əlamətləridir. Bu şikayətlə bizə başvuran xəstələrdə ilk öncə bunun sıxlığını artıran bəzi nədənlər vardır. Şəkər xəstəliyidir, tiroid xəstəlikləridir və ya B12 vitamini düşüklüyüdür. Bunların olub-olmadığını dışlamamız lazım. Yəni əgər buna nədən olan bu xəstəliklər varsa, onların müalicəsi gərəkir. Əgər elə bir şey yoxsa, karpal tunel sindromunun spesifik tədavisi başlanması gərəkir.